Ermənistanın son vaxtlar qərbə yönəlməsi Rusiyanın da diqqətindən yayınmır. Rusiyanın Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarova bugün keçirdiyi mətbuat konferansında bu məsələdən danışıb və bildirib ki, İrəvanın bu addımı Moskvaya yönəlib və bu Ermənistan hakimiyyətinə heç də yaxşı şeylər vəd etmir. Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi Mariya Zaxarova bildirib ki, Qərb Ermənistanda anti-Rusiya əhval-ruhiyyəsi yaratmaqla göndərdiyi missiyanın əsl simalarını ifşa edir. Xarici İşlər Nazirliyinin sözçüsünün fikrincə, Qərb dövlətlərinin bu addımı Ermənistanı suverenlikdən məhrum etmək məqsədi daşıyır. Bu da qoca Avropanın maraqlarına uyğundur. Zaxarova Ermənistanın Azərbaycanla sərhədə qoşun yığmasına da münasibət bildirib. O, Azərbaycanla Ermənistan sərhədindəki vəziyyətə qiymət verir. Tərəfləri gərginliyin deeskalasiyasına çağırıb. Sözçü bildirib ki, Avropa İttifaqı və ABŞ-dən fərqli olaraq Rusiya hər zaman Cənubi Qafqazda dayanıqlı sülhün tərəfdarı olub. İndi İrəvana hər şeyi vəd edənlərin əvvəllər başqa ölkələrə necə söz verdiyinə dair nümunələr çoxdur. Onlar ümumiyyətlə heç nə həyata keçirmədilər və dövlətlərin iqtisadiyyatlarının mütləq şəkildə çökməsinə, sosial problemlərin kəskinləşməsinə səbəb oldular. Amerika Birləşmiş Ştatları və NATO-nun regiondakı planlarına gəlincə, biz real faktlara əsaslanırıq. Aprelin 1-dən Pentagon təlimatçıları Ermənistanın paytaxtındadır. Bütün bu hadisə Rusiya əleyhinədir və regionda vəziyyəti gərginləşdirməyə yönəlib. Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi onu da qeyd edib ki, Qərb dövlətləri Azərbaycanla münasibətlərin normallaşdırılmasında Ermənistana heç bir şəkildə yardım etmir. İrəvan Qarabağla bağlı qərarları məhz NATO-nun təsiri altında qəbul edib. Zaxarovanın sözlərinə görə, Moskvanın və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının güya Ermənistana regionda vəziyyətin gərginləşdiyi dövrdə kömək etməməsi tamamilə yalandır. Rusiya rəsmisi həmçinin vurğulayıb ki, Ermənistanla Azərbaycan arasında yeni gərginlik yalnız rəsmi İrəvanın Avropa İttifaqı, ABŞ və Britaniya regiondakı vəziyyətə dağıdıcı təsir göstərməsinə nə dərəcədə imkan verməsindən asılıdır. Zaxarova MİR ödəniş kartları ilə əməliyyatları dayandırmasına görə Ermənistan iqtisadiyyatına zərər dəyəcəyini və Rusiyada işləyən ermənilərin Ermənistana pul köçürməkdə çətinlik çəkəcəklərini vurğulayıb. Sözçü bunu Ermənistanın Qərbin təzyiqlərinə boyun əyməsi kimi qiymətləndirib. Digər tərəfdən Ermənistanın hələ də Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının tam hüquqlu üzv olaraq qaldığını da qeyd edib. Bildirib ki, KTMT-yə üzv dövlətlər yalnız təcili tədbirlərdən sonra öz ərazisində üçüncü ölkələrin qoşunları və xarici infrastruktur obyektlərini yerləşdirməyə qərar verə bilər. Təşkilat daxilində Ermənistanın KTMT nizamnaməsini pozduğunu deyən Zaxarova, qurumun qərarı ilə İrəvanın KTMT orqanlarının fəaliyyətində iştirakının dayandırılması ehtimalı da istisna etməyib.